Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə çox dadlı, yumuşaq, ləzzətli peçeni hazırlayıram. Çox sadədir, yəni az bir ərzaqla hazırlanır. Mən bir pors hazırlayıram indi peçeniyini, istəsəz artıra bilərsiniz. Bizə lazımdır 3 xörək qaşığı xama, 1 xörək qaşığı margarin və yaxud kərə yağı fərqi yoxdur. 2 ədəd yumurta, 1 stəkan şəkər tozu, 100 qram bitki yağı, vanil qabartma hərəsindən 1 paçka və 3-4 stəkan un lazımdır. Unu mütləq ələmək lazımdır. Yağdan və yumurtadan asılı olaraq un bir qədər artıq da işlənə bilər. Əgər xama əvəzinə qatıqdan istifadə eləsəz, 2 xörək qaşığı margarin götürmək lazımdır. Margarin peçeniyələrə xüsusi kövrəklik verir. Ərzaqları dərin bir qaba əlavə edib qarışdırırıq. 1 xörək qaşığı margarin təqribən 50-60 qrama bərabərdir. Yavaş-yavaş unu da əlavə edirik. Artıq qatılaşanda xəmiri əlimizlə yoğururuq. Çox da bərk olmayan bir xəmir yoğurmaq lazımdır. Qeyd etdiyim kimi yumurtadan, yağdan və xamadan asılı olaraq un bir qədər çox və yaxud az gedə bilər. Yumuşaq bir xəmir yoğurmaq lazımdır. Təqribən 4 stəkan və yaxud 4 stəkan yarım un işlənir. Xəmir yumuşaq olmalıdır. Peçeniyələr kövrək və uzun müddət yumuşaq qalsın deyə xəmiri biraz gördüyünüz kimi boş yoğurmaq lazımdır. Yəni, çox da bərk olmayan bir xəmir yoğururuq. Artıq xəmirimiz hazırdır. Peçeniyələrə sadə yumru forma veririk. Qozdan bir qədər böyük kündə tutub. Şəkər tozuna batırırıq. Və yağlı kağız sərilmiş listə düzürük. Xəmirləri hazırlayıb listə düzürük və üzərinə azacıq da olsa naxış salmaq üçün mən mikserin çubuğundan istifadə edirəm. Belə gül forması salmaq üçün və yaxud da istədiyiniz bir adicə elə bıçaqla da xətt çəkə bilərsiniz. Və əvvəlcədən qızdırılmış sobada 170 dərəcədə pişiririk. Artıq peçeniyələrimiz hazırdır. Və sobadan asılı olaraq, təbii ki, elə sobalar var ki, tez bişirir və yaxud gec bişirir. Mən 170 dərəcədə 5-6 dəqiqə ərzində bişirdim. Və tam soyduqdan sonra süfrəyə veririk. Qurumadan, bayatlamadan uzun müddət qalır. Hazırlayın siz də, hazırlayan hər kəsə nuş olsun, ruzunuz bol, bərəkətli olsun. Sağ olun.